Prezident İlham Əliyevin Kürdəmirdə asan xidmət mərkəzinin layihələndirilməsi və tikintisi haqqında imzaladığı sərəncama əsasən işlər davam etdirilir. Bu ilin sonunda da istifadəyə verilməsi planlaşdırılan Kürdəmir asan həyat kompleksində əsas işlər demək olar ki, yekunlaşdırılıb. Əgər xatırlayırsınızsa, bizim bundan əvvəl Şamaxı eləcə də Ağcabəddə inşası davam etdirilən komplekslərdən xüsusi reportajlarımız var idi. Bu dəfə isə əməkdaşımız Vüsal Qaraca Kürdəmirdə görülən işlərlə yerindəcə tanış olub, xüsusi reportajı izləyək. Kürdəmir Asan Həyat Kompleksinə müraciət edəcək sakinlər üçün də hər cür zəruri şərait yaradılıb. Burada uşaq əyləncə mərkəzləri eyni zamanda istirahat küçələri də fəaliyyət göstərəcək. Kompleksin nəzdində bizdə asan xidmət mərkəzidir, çay evi, fast food, yəni restoran, yay kafesi və kafe nəzərdə tutulmuşdur. Burada insanların rahatçılığı üçün bütün nə varsa, hər şey nəzərdə tutulub və biz onu həmin qaydada inşa edib yerinə yetirəcəyik. Bütün mərtəbələrdə beynəlxalq standartlara uyğun şərait yaradılır və onu da deyək ki, hazırda biz şahid oluruq. Məhz tavan hissədə xüsusi havalandırıcı quruqlar, eyni zamanda yanğına həssas avtomatik quruqlar yerləşdirilib ki, bu da demək var ki, bütün beynəlxalq standartlara cavab verir. Cənab Prezidentin 17 yanvar tarixində imzaladığı fərmanla asan xidmət mərkəzləri müvafiq dövlət xidmətlərinin göstərilməsi ilə bağlı alternativsiz məkana çevrilir. Və vətəndaşlarımız həmin bu xidmətləri şəffaf, operativ formada məhz asan xidmət mərkəzlərində alacaqlar. Bu il daha 5 asan xidmət mərkəzi açılacaq ki, onlardan da biri məhz Kürdəmirdədir. Bugünə kimi biz Kürdəmirdə vətəndaşlarımıza səyyar formada xidmət göstərirdik. Təxminən 13 dəfə burada səyyar xidmət göstərilib və 45 minə yaxın vətəndaşımız bu xidmətlərdən yararlanıb. Bundan sonra isə Kürdəmir sakinlərinin işi daha da asanlaşacaq. Bölgələrdə asan xidmət mərkəzlərinin tikintisinə elə yerli sakinlər cəlb olunurlar. Kürdəmir vətəndaşı olaraq asan xidmət tikilir. Çox sevinirəm. Özüm də bunun təməlindən iştirak edirəm. İşləyirik burada. Bundan sonra asan xidmət fəaliyyət göstərəcək. Bizim də işlərimiz asanlaşacaq. Təbii ki, hər bir müəssisənin, obyektin fəaliyyətinin ekologiyaya da müəyyən təsirləri var. Amma asan xidmət mərkəzlərində bu təsirlərin minimuma endirilməsinə xüsusi həssaslıqla yanaşılır və elə Kürdəmirdə inşa edilən asan xidmət mərkəzində də bu cür tikilinin şahidi oluruq. Bu tikilidə bioloji təmizləmə qurğuları yerləşdiriləcək və axıdılan çirkab suları burada qəbul olunacaq və bioloji təmizləmədən keçiriləcək. Təmizlənən sudan texniki məsələlərdə istifadə olunması nəzərdə tutulur. Ərazidə salınması planlaşdırılan parklardakı bitkilərin təmizlənən su ilə suvarılması da əlavə xərclərin azaldılması deməkdir. Asan xidmət mərkəzlərində xüsusi diqqət göstərilən məsələlərdən biri də məhz əlilliyi olan şəxslərin xidmətlərdən rahat istifadə edə bilməsidir. Elə bu məqsədlə məhz Kürdəmirdəki Asan Həyat kompleksində də onlar üçün xüsusi güşələr tikilir. Prezident İlham Əliyevin 17 yanvar 2019-cu il tarixli fərmanına əsasən, asan xidmət mərkəzlərinin yerləşdiyi inzibati ərazi vahidlərində bir sıra dövlət xidmətlərinin yalnız asan xidmət mərkəzlərində həyata keçirilməsi tapşırılıb. Hazırda isə 15 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 5-i paytaxt Bakıda, digərləri isə Sumqayıt, Gəncə, Sabirabad, Bərdə, Qəbələ, Masallı, Quba, Mingəçevir, İmişli və Şəkidədir. Ümumilikdə mərkəzlərdə 12 dövlət orqanı, həmçinin özəl şirkət və müəssisələr 320-dən çox müxtəlif xidmətlər göstərir. Bugünə kimi asan xidmət mərkəzlərinə 27 milyondan çox müraciət daxil olub. Keçirilən rəy sorğusuna əsasən, vətəndaşların 99,6% xidmətlərdən məmnunluq ifadə edib. Elə buna görə də ölkə başçısının göstərişi ilə asan xidmət mərkəzlərinin əhatə dairəsi daha da genişləndirilir. Bu il Kürdəmir, Ağcabədi, Tovuz, Şamaxı və Balakəndə də asan xidmət mərkəzlərinin istifadəyə verilməsi nəzərdə tutulur. Bu mərkəzlər isə regional xarakter daşıyacaq. Vüsal Qaraca, Vüsal Nəsirov, Xəbərlər.